ə sxemə əsasən yerin işıqlama vəziyyətinə uyğun gələn tarixi müəyyən edilir. Belə ki biz burada qərin vəziyyətinə baxaq. Deməli gördüyünüz kimi ekvator xəttindən ekvator xəttini göstəririk burada sizlərə bir daha. Ekvator xəttindən şimal tərəfdə qaranlıq hissəyə baxırıq. Şimal tərəfin böyük bir hissəsini qaranlıq göstərir. Az bir hissəsi isə gündüz. Cənub yarımküsə baxanda isə gündüzün payı daha çox, gecənin payı isə daha az olduğunu göstərir və bu da ondan xəbər verir ki cavabı da qış, cənubda isə yaydır. Cənubda yayın başladığı tarix isə 22 dekabr tarixinə təsadüf edir, yəni qışın gün dönüm gününə. Beləliklə bizim doğru cavabımız 22 dekabr, yəni qış günölmə günüdür.